Bakıda qonşusunun evini öz evi kimi təqdim edərək satışa çıxaran şəxsi açılmış cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Sferaz xəbər verir ki, Qafqaz İnfo'nun əldə etdiyi məlumata görə Nərmanov rayon məhkəməsində keçirilən prosesdə 1978-ci il təvəllüdlü İlqar Hacıyev Cinayət Məcəlləsinin 178.2.4-cü maddəsi ilə təqsirləndirilib. Məlum olub ki, İlqar Sabunçu rayonunun Bakıxanov qəsəbəsində yerləşən kompleksdə 2-ci mərtəbədəki mənzildə yaşayıb. 2021-ci ildə yuxarı mərtəbədən su sızdığı üçün ev sahibi İlkin mənzilin açarını İlqara verib və hər hansı problem yaranarsa dərhal müdaxilə etməsinə xahiş edib. Bundan sonra İlqar qonşusuna məxsus evi sataraq pul əldə etmək qərarına gəlib. Bu məqsədlə o, bir neçə nəfərə 60 min manata təmirsiz mənzil satdığını deyib. Bir neçə gün sonra Oktay adlı şəxs həmin evi oğluna almaq istədiyini bildirib və İlqarla əlaqə saxlayaraq oraya gəlib. Mənzildə olarkən tərəflər 58 min manata razılaşıblar. İlqar evdə bəzi kommunal problemlərin olduğunu, həmçinin çıxarış əldə edə bilməli olduğunu deyib və Oktaydan ona etibarnamə verməsini xahiş edib. O 58 min manatın 20 minini dərhal 30 min manatına çıxarış əldə edilərkən, yerdə qalan 8 min manatı isə 8 ay ərzində hər dəfə 1000 manat olmaqla verilməsinə razılaşıb. Tərəflər Nərmanov rayonu ərazisində görüşərək notariusda İlqarın adına etibarnamə veriblər. Həmin vaxt mənzilin saxta sahibinə 20.000 manat ödənilib. Lakin daha sonra dələduzluq əməlinin üstü açılıb və Oktay Məmmədov polisə müraciət edib. Məhkəmədə İlqar Hacıyev törətdiyi əməli etiraf edib. O əldə etdiyi 20.000 manat pula avtomobil ehtiyat hissələri aldığını deyib və imkanı olmadığı üçün vəsaitin 2.000 manatını geri qaytardığını bildirib. Zərər çəkən tərəf isə İlqara verdikləri puldan 18.000 manatın hələ qaytarılmadığını bildirib və ondan şikayətçi olub. Nərmanov rayon məhkəməsinin 10 may tarixli hökmü ilə İlqar Hacıyevə 2 il həbs cəzası verilib.